Almaniyada qadın ərini çarpayıya qandallayıb və evi yandırıb. Gənc qadın qətla görə həbs olunarkən, kişinin çarpayı ilə balkona çıxaraq kömək istəməsi anlar kameralara düşüb. Oxu24.com xəbər verir ki, Almaniyanın Dresden şəhərində baş verən hadisədə qadın ərinə çarpayıya qandallayaraq mənzili yandırıb. Hadisə şahidlərinin sözlərinə görə, kişi özünü çarpayıya və balkona ataraq qışqıraraq kömək istəyib. Hadisədən sonra bir çox cinayəti olan qadın həbs edilib. Əvvəllər bir çox cinayətlərdə qeydləri olan qadını polis saxlayıb. Məhkəmə tərəfindən həbs edilən qadın həbsxanağa göndərilib.